Azərbaycan Respublikası Milli Məclisinin sədri Sahibə Qafarova Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının yaz sesiyasında iştirak etmək üçün Rusiyanın Sankt-Peterburq şəhərində səfərdədir. İki gün davam edəcək səfərin ilk günü artıq Azərbaycan nümayəndə heyəti bir sıra iki tərəfli görüşlər keçirərək beynəlxalq konfransda iştirak ediblər. Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının yaz sesiyası çərçivəsində keçirilən COVID-19 pandemiyası şəraitində qlobal çağırışlar və təhdidlər, terrorizm və şiddətli ekstremizm beynəlxalq konfransında çıxış edən Milli Məclisin sədri Sahibə Qafarova azad edilmiş torpaqlarda minalanmış ərazilərin xəritəsinin hələ də Azərbaycana təqdim olunmaması məsələsini qaldırdı. Qeyd olundu ki, iştirakçı ölkələr bu məsələdə Ermənistana təzyiq göstərməlidir. Epidemioloji durumun ilk günlərindən Azərbaycanın koronavirusa qarşı mübarizənin ön sıralarında olduğunu vurğulayan Milli Məclisin sədri nəzərə çatdırdı ki, ölkəmiz Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar məbləğində maliyyə ayırıb və 30-dan artıq ölkəyə COVID-19-a qarşı müxtəlif vəsaitlər şəklində humanitar yardımlar göstərib. Səfər çərçivəsində Azərbaycan nümayəndə heyəti Qırğızstan parlamentin sədri Talant Mamutovla, Özbəkistan Ali Məclisi Senatının sədri Tənzilə Narbayeva ilə, Qazaxıstan parlamentin sədri Mualin Aşınbayev ilə və Moldova parlamentin sədri Zinaida Gerçani ilə iki tərəfli görüşlər keçirdi. Görüşlərdə 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycanın BMT-nin qətnamələrini icra edərək öz torpaqlarını işğaldan azad etdiyi bildirildi. Milli Məclisin spikeri qeyd etdi ki, artıq münaqişə geridə qalıb və ölkəmiz üçün yeni mərhələ, bərpa və yenidən qurma dövrü başlayıb. Görüşlərdə həmçinin iştərəfli münasibətlər, beynəlxalq təşkilatlarda əməkdaşlıq məsələləri də müzakirə edildi. Səfərin ikinci günü, yəni aprel ayın 16-cı isə Azərbaycan nümayəndə heyətinin Rusiya Federasiyasının Federasiya Şurasının sədri Valentina Matvienko ilə görüşü nəzərdə tutulub. Həmçinin Azərbaycan nümayəndə heyəti Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının yaz sesiyasında iştirak edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Sankt-Peterburq.